2020-ci ildə Tofiq Yaqubiyə qarşı düzəldilmiş biz üzə duranlar o Elxan və Cəvahir Cəbrayılovlardır. Arxa qapıdan hakimin zalından gətirirdilər, elə də çıxardırdılar. Senari eynidir. Sadəcə burada bircə dənə zərər çəkən var, o da Tofiq Yaqubludur. Bu qədər də həqiqətən çox absurddur. Həqiqətən çox absurddur. Hakimlər, onlara mən hakim demək dilim varmı? Çünki onlar 3 dənə mankalı cinayətkardır. Oturublar orada. Bütün xalqın, bütün günahsız insanların hüququnu pozmaqla məşğul. Onlar nə fikirləşirlər? Dövrün belə gedəcək, dünya belə davam. Siz bir gün bunlara görə cavab verəcəksiniz. Repressiya dövründə deyirdilər ki, o vaxt Mikail Müşfiqi, Əhməd Cavadı, Hüseyin Cavidi onları repressiya eləyən, onları sürgünə, gül eləməyə göndərənlər bizim millətdən olmayıb, ermənilərdən olan idi. Bəs indi siz kimlərdənsiniz? Siz kimlərdənsiniz? Buna necə bəraət verəcəksiniz? Heç birinizə güzəşt olmayacaq, heç birinizə. Üzə durana da, məhkəmə hakimlə də, dövlət ittihamçısına da heç birinə güzəşt olmayacaq. Etdiyiniz bütün cinayətlərə görə cavab verəcəksiniz. Jurnal absurdun ya, yekəliyinə baxın ki, hakim deyir ki, qırmızı-qırmızı. İki prosesdə bir atazlıq icrasının bir növbəti icrası bütün jurnalistlərə hakim icazə vermişdir və hər bütün jurnalistlərə də qısa müddət çərçivəsində, bütün məhkəmə prosesi boyunca qısa müddət çərçivəsində jurnalistlərin həmin məhkəmə prosesindən lent götürmək, şəkil çəkmək bu imkanları var idi. Sonra Tofiq Yaqub dediyi kimi hakimlərin üçünə təpiniblər, üstünə qışqırıblar ki, siz kim olursunuz ki, siz ağamızın sözündən çıxırsınız ki, siz jurnalistlərə imkan yaradırsınız. İndi ondan sonra hakim neyin ki, imkanınız ki, jurnalistləri məhkəmə prosesində buram və absurd bir gülüş səsləndir ki, məhkəmədə iştirak eləmək üçün, video çəkiliş eləmək üçün jurnalistlər yalnız akreditasiyadan keçmiş jurnalistlər iştirak elə bilir. Bu qədər absurdluq olarmı? Dünən burada Fazil Mustafa'nın suiqəst edənlərin məhkəməsi olub. Mən biləm ki, o prosesdə də kifayət qədər zərər çəkənlər var, şərləmiş insanlar var. Mən hələn Fazil Mustafa'nın həqiqətən bir məhkəmə önünə gəlib o suiqəstçiyə yəni etiraz elədiyini görməmişəm ki, siz necə mənim burada, mən görməmişəm bunu. Onun məhkəməsindən reportajlar hazırlanıb, jurnalistlər gəlib, video çəkilişlər edib, televiziyalar onun reportajlarından bilir. Amma Tofiq Yaqubiyə gələndə, digər siyasi məhbuslara gələndə bu işlər alınmır. Demirsiniz, bütün bunlar, tək Tofiq Yaqubiyə hamı cinayətkardır, qanun qarşısında hamı cavab verəcək, etdiyi əməllərə görə cəzalanacaq. Göstərin daha, imkan yaradın, gəlsin, bütün jurnalistlər çəksin, gəlsin. Hamısı çəksin, bütün ölkəyə göstərsin, ASV-niz göstərsin. ASV-niz gəlsin, Tofiq Yaqubiyə verilsin, reportaj hazırlasın. Məhkəməyə gəlsin. Bütün ölkə də görsün ki, həqiqətən Tofiq Yaqubiyə dələduzdur da. Da bu qədər absurdluq olmaz. İndi bugün demək olar ki, hakim qismən vəsaidəti təmin edir, o da nə ilə bağlı? Güya zərər çəkən Tofiq ifadəsində deyib ki, mən fağır, acından ölən kasıbın biri idim və mən təcili Almaniyaya gedirdim, ayağım qırılıbmı, nə bilim, nə olub səhərdən, ciddi problem var. Mən mütləq tələsik Almaniyaya getməliydim. Mən buna görə 25 min avro özümdə var idi, başqasından da 10 min tapıbdır. Bir təhər düzəldi Tofiq Yaqubiyə vermişəm. Tofiq Yaqubiyə onun dələduzluq yolundan mənimsəyib. İndi məhkəmədə ifadəsindən məlum olur ki, adam ilə 10 maşın satır, torpaqlar satır, evlər satır. Sunda deyir mənim 5 dənə yerim var. Sən necə acından ölənin birisən, sən necə kasıbın birisən ki, sən bugün gəlib Tofiq Yaqubiyənin üzünə durursan ki, mən hələ 25 min üstünü düzəltmək üçün Tofiq Yaqubiyə mənim 60 min istəmişdir. 60 min istəmişdir. Bütün bugün məhkəmədə olan üzə duranlar, prokuror, 3 mantiyalı cinayətkarlar, hamısı bu senaridə yuxarıdan verilən əmrindən iştirak edirlər, o tapşırıqdan iştirak edirlər. Günahsız bir insanın taleyi ilə oynayırlar bugün. Əmin olun və əmin olun. Vaxt gələcək. Məncə, Bin Laden də fikirləşirdi ki, heç kim onu yenə bilməz. Bir evdə vaxt gələcək, zaman gələcək. Qanun qarşısında nəinki Tofiq Yaqubiyə, bütün siyasi məhbuslara görə, bu xalqa görə, etdiklərinə görə cavab verəcək. Sağ olun. Çox sağ olun. Təşəkkür edirəm hər kəsə gəldiyiniz üçün minnətdaram. Hərçəng Tofiq Yaqubiyə hədəbə deyək ki, mənim adımdan təşəkkür edir. Mən də təşəkkür edirəm sizə. Çox sağ olun.